Qarabağda müharibədən sonra atəşkəsə nəzarət üzrə Türkiyə-Rusiya birgə monitoring mərkəzi Ağdamda yerləşəcək. Mərkəzin tikintisi ilə bağlı inşaat işləri aparılır. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar jurnalistlərə açıqlamasında deyib. Generalın rəhbərliyi altında digər personalın hazır vəziyyətdə olduğunu bildirən Türkiyəli nazir vurğulayıb ki, Türkiyədən Azərbaycana istihkamçılar göndərilib. Onlar orada həm təlim keçirlər, həm də min axtarma əməliyyatı aparacaqlar, deyə o bildirib. Akar qeyd edib ki, Dağlıq Qarabağda atəşkəsə böyük ölçüdə riayət edilir. Ruslar bu məsələdə diqqətlidirlər. Prosesləri nəzarətdə saxlayırıq, deyə o əlavə edib. Qarabağın bir hissəsində ermənilər var. Ruslar iddia edir ki, Türkiyə hərbçiləri ermənilərin olduğu yerdə olsa problem yaranar. Türkiyə hərbçilərinin varlığı Türkiyə-Azərbaycan arasındakı məsələdir. Bu məsələni Azərbaycanla müzakirə edəcəyik. Hulusi Akar Naxçıvan və Laçın dəhlizlərinin nə vaxt açılacağı məsələsinə də aydınlıq gətirib. Azərbaycan, Rusiya və Ermənistan bu məsələni müzakirə edirlər. Bu məsələ qarşıdakı dövrdə gerçəkləşəcək deyə Türkiyəli nazir qeyd edib.